gördük, hörmətli tamaşaçılar. Azərbaycan dili verilişi Azərbaycan Dövlət Televiziyasında həmişə gedib. Amma hər dəfə bu verilişin yeni bir formatda çıxmasına ehtiyac var. Çünki tarix bir yerdə dayanmır, zaman sürətlə inkişaf eləyir, biz qloballaşma dövründə yaşayırıq. Həm milli dəyərlərimizi qoruyuruq, həm də beynəlxalq aləmə inteqrasiya olunuruq və belə halda əlbəttə Azərbaycan dili də özünün xüsusi funksiyalarını, xüsusi vəzifələrini ortaya qoyur. Bizim verilişimizdə, Azərbaycan dili verilişində çalışacağıq ki, həm ümumi nəzəri məsələlərdən danışaq, həm Azərbaycan dilinin keçdiyi tarixi inkişaf yolundan danışaq, həm də nitq mədəniyyətindən danışaq. Bizim verilişlərimiz nəzərdə tutulur ki, 3 blokdan ibarət olsun. Dil nəzəriyyəsi, dil tarixi və nitq mədəniyyəti. Amma bunların hər üçü Azərbaycan dili ilə bağlı olacaq. Azərbaycan dili dünyanın ən inkişaf eləmiş dillərindən biri olmaqla bərabər həm özünə məxsusluqlara malikdir, həm də eyni zamanda dünya dillərinin, inkişaf eləmiş dillərin ümumi cəhətlərini özündə əks elətdirir. Ona görə də biz çalışacağıq ki, bu məsələləri üzvü bir vəhdətdə hörmətli tamaşaçılarımıza çatdıraq.